Yenə də sənədsiz evlərdən danışacağıq. İllərdir ki, Bakıda və ətraf qəsəbələrdə minlərlə sakin evlərinin nə vaxt sənədləşdiriləcəyini gözləyirlər. Millət vəkili Vahid Əhmədov isə Space xəbərə açıqlamasında bu məsələnin tezliklə tamamilə həll olunacağını deyib. Bir çox sənədsiz evlərin sökülməsi isə qaçılmaz olacaq. Ətraflı sıradakı sücretdə. Həm tikinti normativlərinə riayət olunmayıb, həm də bir ev üçün nəzərdə tutulan torpaq sayəsində bir neçə ev tikilib. Əgər buna ev demək olarsa, indisə qadağan olunan ərazilərdə qanunsuz ev tikdikləri üçün hara müraciət etməli olduqlarını da bilmirlər. Yəni, burada elə hamilə qadınlar var ki, hamiləliyin tam başa vura bilmirlər. Nəyə görə? Nəyə görə? İşığa görə. Güclü işığa görə. Azca biz özümüz evdən zorlan çıxırıb, yuxu bizi basır. Dura bir iştahıncın gedə bilmir, qılçalarımız tutulur. Vaxtilə aidiyyəti qurumlar bu qanunsuzluqlara göz yummasaydı, bu yaşayış evləri nə mühafizə olunan ərazilərdə, nə də əkin və digər təyinatlı torpaqlarda tikilə bilərdi. Həmsinin bu vətəndaş kimi minlərlə sakin indi öz evinə sənəd almaqda, qeydiyyata düşməkdə çətinlik çəkməzdi. Amma sistemdən gərək qoymayadır ki, kimsə əziyyət çəkib ev tikir. Kəndə də gəlib sağ salam verir. Sökəndə də başqa cür, yəni ki, mədən deyirəm, salam verir. Olmaz axı belə şey. Neçəli yaş? İllər. Müraciət eləmişsiniz hansı aidiyyəti qurumlara? Bələdiyyəyə müraciət eləmişiz. Nə deyiblər bəs? Düzələcək deyir, nədir öyrələr? Qeyd edək ki, Prezident İlham Əliyevin 2015-ci ildə daşınmaz əmlakın dövlət reyestri haqqında qanun qüvvəyə minənədək tikilən və ya əldə edilən evlərlə bağlı fərmanından sonra 100 minə qədər ev sənədləşdirilsə də, pandemiya dövründə bu prosesdə səngimə müşahidə olundu. Yüksək gərginli elektrik xəttinin tən ortasında tikilən yaşayış evi. Ölkə ərazisində və Bakı ətrafı daha çox kənd və qəsəbələrdə həm bu kimi, həm də neft-qaz bor kəmərlərinin əhatəsində tikilən yaşayış evlərinin sayı demək olar ki, minlərlədir. Artıq bir neçə ildir ki, ölkə ərazisində sənədsiz evlərin sənədləşdirmə prosesində başlanılıb ki, ancaq bu kimi təhlükənin düz bir addımlığında tikilən yaşayış evlərinin sənədləşdirilməsi deyil, sökülməsi gözlənilir. Bakı ətrafı kənd və qəsəbələrdə sənədsiz tikilən ev və obyektləri ən çox Binəqədi, Xəzər, Sabunçu və Abşeron rayonlarında rast gəlinir. Abşeron rayon icra hakimiyyətindən verilən məlumata görə, hazırda rayonun 15 yaşayış massivi üzrə sənədsiz evlərin siyahıya alınması prosesi davam etdirilir. Təbii ki, hələ saylar qəsəbələr, kəndlər üzrə məlum deyil. Proses yaxın vaxtlarda gözləyirik ki, başa çatacaq. Yalnız rayon ərazisində yüksək gərginli hava elektrik xətlərinin mühafizə dəhlizlərində bu cür hallar var. Təəssüflər olsun ki, bunlar əsasən 2005-2007-ci illərdə daha çox təsadüf olunub. Millət vəkili Vahid Əhmədovun sözlərinə görə isə Prezidentin tapşırığına əsasən sənədsiz evlərin sənədləşdirilməsi prosesi yaxın vaxtlarda başa çatdırılacaq. Ancaq bu tapşırıq heç də bütün sənədsiz evlərə aid deyil. Elə evlər var ki, onlara sənəd verilməsində heç bir problem yoxdur. Amma elə evlər var ki, onların tikintisi olduğu yerlər kifayət qədər ehtiyatsız yerlərdə tikildiyi üçün onların sənəd verilməsində ola bilər ki, müəyyən problemlər olsun. O evlər aiddir, deməli, qaz boruları üzərində tikilən evlərdir. Sonra elektrik naqilləri altında tikilən, sonra dəmir yolunun ətrafında, sonra neft kəmərlərinə yaxın və ya onların üzərində tikilən evlər var. O evlər mütləq oradan sökülməlidir. Amma indi hökumət bilirsə, heç kimi evsiz qoymur. Yəqin ki, orada da sökülən evlərə müəyyən yardımlar ediləcək. Əmlak məsələləri üzrə dövlət xidmətindənsə ölkə üzrə sənədsiz evlərin statistikasını dəqiqləşdirmək istəsək də qurumdan mövzu ilə bağlı suallarımıza cavab almaq mümkün olmadı. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər. Min bir zəhmətlə böyütdüyü oğlu onun qatili oldu. Hadisə 12 radələrində, bax bu yerdə baş verib. 37 yaşlı qadının qətlə yetirilməsinin səbəbi nədir?